Təəssüflər üçün Sabirabadranın icra orqanlarında, başda da Sabirabadranın icra hakimiyyətinin müavini Həsən Həsənov olmaqla dövlətin siyasətinə qarşı çıxır. Biz bir neçə 4 nəfər şəhid ailəsinin üzvü olmaqla, bir neçə sakin bu Səmid beton kanalından sudan istifadə eləmək istəyirik. Amma təəssüflər olsun ki, onlar həmin beton su kanalın bir neçə şəxslər tərəfinə sataraq, dağıdıb talamaqla məşğuldurlar. Sabirabadranın şəhri kənd bələdiyyəsi qeyri-qanuni olaraq həmin beton su kanalını götürüb başqa-başqa şəxslərə satıb. Bunların da başında duran torpaq şöbəsinin müdiri Yaqub Heydərov, icra hakimiyyətinin müavini Həsən Həsənov və başqa orqanların. Biz kimə müraciət edirik? Elə bizim şikayətimiz və ərizələrimiz elə öz üstümüzə qaytarılaraq elə həmin cavab verilir bizə. Sabirabad rayonu Şəhriyar kəndinin sakinləri kəndin su tələbatını ödəmək üçün istifadə olunan Sabir kanalının yerli hakimiyyət nümayəndələri tərəfindən satıldığını iddia edirlər. Mən Sabirabad rayonu Şəhriyar kənd sakini Tərəzov Fəti. Bizə o vaxt dövlət beton kanalı çəkilib ki, o kanaldan sudan istifadə edək, içməyə, işlətməyə. Ancaq təəssüflər olsun ki, hal-hazırda bunu bələdiyyə, bəzi məmurlar bunu satırlar yerlərin, nə bilim, kafe, bəzi-bəzi başqa şeylər üçün. Ancaq biz susuz qalmışıq, biz nə qarək, biz kətdə yaşayırıqsə, dolanmaq üçün o kanaldan istifadə eləmək. O kanal bizə əmt edirsə, biz ancaq dövlət əleyhinə qaldırırlar. Bu belə buna biz yuxarı təşkilatlara da müraciət eləmişik, çəkiliş eləyirik. Belə ki, qeyd edilən kanal yol kənarında olduğuna görə bələdiyyə və digər qurumlar kanala su verilişini kəsərək boş qalan kanalı obyektlərin tikilişi üçün satırlar. Təəssüflər üçün Sabirabad rayonu icra orqanlarında, başda da Sabirabad rayonu icra hakimiyyətinin müavini Həsən Həsənov olmaqla dövlətin siyasətinə qarşı çıxır. Biz bir neçə 4 nəfər şəhid ailəsinin üzvü olmaqla, bir neçə sakin bu Səmid beton kanalından sudan istifadə eləmək istəyirik. Amma təəssüflər olsun ki, onlar həmin beton su kanalını bir neçə şəxslər tərəfinə sataraq, dağıdıb talamaqla məşğuldurlar. Sabirabadranın şəhri kənd bələdiyyəsi qeyri-qanuni olaraq həmin beton su kanalını götürüb başqa-başqa şəxslərə satıb. Bunların da başında duran torpaq şöbəsinin müdiri Yaqub Heydərov, icra hakimiyyətinin müavini Həsən Həsənov və başqa orqanların. Bu barədə kənd sakinləri dəfələrlə müraciətlər etsə də heç bir nəticəsi olmayıb. Biz kimə müraciət edirik? Elə bizim şikayətimiz və ərizələrimiz elə öz üstümüzə qaytarılaraq elə həmin cavab verilir bizə. Kənd əhalisi əsasən əkinçiliklə dolandıqları üçün suyun olmaması onları çətin vəziyyətə salır. Bu azmış kimi torpaq sahələrinin zinə suyunu çəkməsi üçün qazılan kollektoru da satan yerli qurumlar deyəsən bu kənd cəmaatını ümumiyyətlə yaşadıqları kənddə acından öldürmək istəyir. Bu kanal həmin biraz bundan qabaq çəkdiyimiz bu işıqlandırılmış beton səmir kanalı çöl tərəfə, yəni pay torpaqlarına gedən su kanalının yol altı keçididir. Bəs qeyri-qanunudur, deyirlər bu kanal qeyri-qanunudur. Bu qeyri-qanunudursa, dövlət makinlər yol çəkiləndə dövlət bir belə vəsait qoyaraq bu dolmağından və kollektordan, kollektor üstündən keçən qurbanı yeniləyib, təzəliyib. Və təəssüflər olsun ki, bugünkü gün yerlərin satılmasına görə bu yerüstü zinə kollektoru var. Həmin zinə kollektorunda qabağını dolduraraq obyekt işlə məşğuldurlar. Cəmaatın bağ-bağçası bugünkü gün zinənin altında qalıb. O vaxt dövlət bu zinə çəkilmək üçün bu kollektoru bağlar başqına zinənin altında qalıb. Amma satılmaq niyyəti ilə təsir olsun ki, kollektorun qabağını doldurublar. Orada yaşayan sakinlər zinənin altında qalırlar.